İsrail BMT'ye bildirib ki, Qəzanın şimalı 24 saat ərzində təxliyə olunmalıdır. Fransada bıçaqlı şəxs məktəbə hücum edərək müəllimi öldürüb. İsrail-Həməs böhranı dərinləşdiyi bir vaxtda Rusiya ərəb liderləri ilə danışıqlar aparır. İndi isə daha ətraflı. İsrail gözlənilən quru hücumundan əvvəl Qəzza şəhərində hər kəsin evakuasiyasına göstəriş verib. Bu haqda məlumatı isə BMT rəsmisi cümə axşamı bildirib. Onun sözlərinə görə İsrail ordusu Qəzzanın şimalında təxminən 1,1 milyon insandan ibarət bütün əhalinin 24 saat ərzində Qəzzanın cəmbuna getməsinə göstəriş verib. Hər kəs evində qalsın və işğalın başlattığı bu iyrənc psixoloji müharibəyə qarşı möhkəm dayansın, deyə Həmas çağırış edib. Bu barədə Associated Press xəbər agentliyi məlumat verib. Bu xaosdur. Heç kəs nə edəcəyini bilmir. Qəzza şəhərində BMT-nin Fələstinli Qaçqınlar Agentliyindən İna Həmdan Associated Press-ə bildirib və əlavə edib ki, BMT heyəti Qəzzanın şimalını təxliyə edir. BMT bu cür yer dəyişmənin dəhşətli humanitar fəsadları olmadan baş verməsini qeyri-mümkün hesab edir. BMT-nin sözçüsü Stefan Dujarek 1 milyondan çox insanın təxliyəsi ilə bağlı bəyanatında deyib, Birləşmiş Millətlər Təşkilatı şiddətlə təsdiqləndiyi təqdirdə onsuz da faciə olan şeyi fəlakətli vəziyyətə çevirə biləcək hər hansı bir göstərişin ləğv edilməsinə çağırır. Dujarek bu göstərişin həmçinin bütün BMT işçilərinə və BMT obyektlərində, o cümlədən məktəblərdə, sağlamlıq mərkəzlərində və klinikalarda sığınanlara şamil edildiyini deyib. Qəzza əhalisi şənbə günü yüzlərlə dinç sakinin ölümü ilə nəticələnən İsrailə qarşı ölümcül hücumlara cavab olaraq Həmasın nəzarət etdiyi ərazilərdə bu həftə tətbiq edilən tam mühasirə altında yaşayır. Orada yaşayan fələstinlilər İşıq, su və yanacaqsız qalıb. Direktiv İsrailin Qəzzaya qurudan işğala hazırlığını artırdığı, o cümlədən Qəzza ilə sərhədə yaxın 300 min ehtiyat əskəri yerləşdirdiyi bir vaxta təsadüf edir. Lakin hücumda irəliləyişlə bağlı heç bir qərar verilmədiyi bildirilib. İsrail cümə axşamı yeni hücumlara başlayıb və Həmas militantları girov saxladıqları təxminən 150 nəfəri azad edinə qədər Qəzzanı bombardıman etməyə son qoymayacağına söz verib. Həmasın şənbə günü Qəzzaya hücumundan saatlar sonra başlayan İsrail hava hücumları kampaniyası Qəzzada ən azı 1500 nəfərin ölümünə səbəb olub. İsrail 6 günlük bombardıman ərzində 6000 bomba atdığını bildirir. Fransanın şimalındakı Arras şəhərində bir şəxs bıçaqla məktəbə hücum edib. Hadisə nəticəsində 40 yaşlı fransız dili müəllimi Dominik Bernard həyatını itirib. Nəşrin məlumatına görə hücum edən şəxs Allahu Əkbər qışqırıb. Fransa Daxili İşlər Nazirliyinin rəhbəri Gerald Darmanian bildirib ki, polisin keçirdiyi əməliyyat nəticəsində şübhəli şəxs saxlanılıb. Le Figaro yazır ki, saxlanılan şəxs çeçen əsilli gənc Məhəmməd Maquşkovdur. Onun 20 yaşı var və əvvəllər bu məktəbdə təhsil alıb. Nəşrin mənbələrinə görə Fransada o, radikal İslamçılığa görə siyahıya salınıb. Demək olar ki, eyni vaxtda onun 17 yaşlı qardaşı da saxlanılıb. Onun başqa məktəbin yaxınlığında saxlandığı bildirilir. Hadisə saat 11:00 radələrində baş verib. Kütləvi informasiya vasitələrinin məlumatına görə Arasdakı məktəbdə öləndən başqa daha 2 nəfər ağır yaralanıb. Daha bir müəllim və məktəbin mühafizəçisi. Müəllimlərdən biri yerli telekanala müsahibəsində Dünyaya baxış proqramımızdasınız. Rusiya İsraillə Həmas arasında hərbi əməliyyatlar başlayandan bəri böyük ölçüdə səssiz qalıb. Ancaq Kreml bu həftə İsrail Həmas və İranla münasibətlərini və rolunu nəzərdən keçirdiyinə işarə edib. Rusiya rəsmiləri Fələstinli prezident Mahmud Abbasın isə bu yaxınlarda Moskvaya səfər edəcəyini açıqlayıblar. Ətraflı növbəti surətdə. Həmas militantları İsrailə hücum edəndən 2 gün sonra Ərəb Liqasının baş katibi Moskvada Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla görüşüb. Lavrov Rusiyanın İsraillərlə Fələstinlər arasında davamlı sülhün formulasını təkrarlayıb. Bizim probleminin tək bir həll yolu var. Bu da BMT-nin qəbul etdiyi həll yoludur. İki dövlət, İsrail və Fələstin.
Rusiya uzun zamandır İsrail və Yordan çayının qərb sahili və Qəzza zolağının mübarizə aparan Fələstinli liderləri ilə münasibətlərində incə balansı qorumağa çalışır. Buna İranın dəstəklədiyi Həmas liderləri daxildir ki, Rusiya Xarici İşlər Naziri bunun İsraillərlə münasibətləri gərginləşdirəcəyini bildiyi halda 2022-ci ilin sentyabrında Moskvada onlarla görüşüb. Rusiyanın İsrail ilə Həmas arasında son döyüşlərlə bağlı səssizliyini pozan prezident Vladimir Putin hazırki qırğına görə Vaşinqtonu günahlandırıb. Yerki premier provala na politiki Birləşmiş Ştatlar na Bliznyi Vostoki. Bu həll yolunun monopoliyaya almağa çalışan, amma təəssüf ki, hər iki tərəf üçün məqbul olan kompromislər tapmaqda maraqlı olmayan Birləşmiş Ştatların yaxın şərq siyasətinin uğursuzluğunun bariz nümunəsidir. ABŞ rəsmiləri çərşənbə axşamı Putinin sözlərinə cavab verməyiblər. Müşahidəçilər deyir ki, Rusiya ABŞ-ı tənqid etməkdən əlavə, yaxın şərqdə nüfuzunu artırmaq üçün fürsət axtarır. Rusiyanın İsraillə daha möhkəm əlaqələri var. Unutmayaq ki, İsrailin Ukraynadakı müharibə ilə bağlı mövqeyi də qərbdə bir növ tənqidlərə səbəb olub. Digər tərəfdən isə Rusiyanın Həmasa uzun zamandır çıxışı və əlaqələri var. Amma məncə bu, tərəfdaşlıq öhdəliyindən daha çox rahatlıq öhdəliyidir. Ancaq Kreml üçün ən problematik amil Həmas və Livanda Hizbullahın ən böyük dəstəkçisi, habelə Moskvanın prioritet tərəfdaşlarından biri olan İrandır. Rusiyanın cəlb olunması onu göstərir ki, yaxın şərqdəki münaqişə saysız-hesabsız fəsadları ola biləcək 3-cü dünya müharibəsini çevirmək təhlükəsi altındadır. Bu vəziyyətdə Moskva şübhəsiz ki, belə bir risk almaz. İran çox böyük risk alır. Məncə bu, Hizbullah, yəni İranın proksisi müdaxilə etdiyi halda senarilərdən biridir. Şimala hücum. Военного прокси Ирана наступление на север Израиля. Moskva Ukrayna hərbi müdaxiləsi davam etdiyi bir vaxt yaxın şərqdə yeni döyüşlər təkcə Kreml üçün deyil, qlobal sülh perspektivləri üçün də yeni suallar yaradır. Avropa Şurası Parlament Assambleyasının payız sessiyası çərçivəsində keçirilən tədbirdə Azərbaycanda siyasi məhbuslar, o cümlədən Quba Dibaldoğlu'nun həbsi ilə bağlı narahatlıqlar ifadə edilib. Tədbirdə iştirak edən AŞPA deputatları Azərbaycan hakimiyyətini İbadoğlu'nu azad etməyə çağırıb. Avropa Şurası Parlament Assambleyasının payız sessiyası çərçivəsində təşkil edilən tədbirdə Quba İbadoğlu'nun həbsi və Azərbaycanda siyasi məhbuslar məsələsi müzakirə edilib. Quba İbadoğlu'nun işi barədə məlumat verən İbad Bayramov atasına qarşı ittihamların saxta olduğunu, İstintaq prosesində cəlb edilən şahidlərin saxta məlumatlar verdiyini deyib. İbad Bayramov həmçinin atasının səhhətinin sürətlə pisləşdiyini qeyd edib. Yaxın zamanda ümid edirəm ki, Avropa Şurası daha konkret addımlardan Azərbaycandan siyasi məhbusların azad edilməsini tələb edəcək. Azərbaycan hökuməti ancaq müəyyən yerə qədər bu səviyyədə öz siyasi baskısını müxalifə düzənində davam etdirə bilər. Yəni, bu əvvəl-axır diqqət cəlb edəcək və cəlb etməyə başlayıb da. Və əminəm ki, Quba İbadoğlu'nun timsanı digər siyasi məhbuslarda vaiq olduğu azadlığa qovuşacaq və yaxın vaxtda. Tədbirdə çıxış edənlər vurğulayıb ki, Quba İbadoğlu'nun həbsi, onun siyasi fəaliyyəti, korrupsiyaya dair araşdırmaları və siyasi hakimiyyətə tənqidi mövqe tutmasından irəli gəlir. Azərbaycanda siyasi məhbuslarla bağlı Kristof Strasser'in hazırladığı hesabatdan 10 il keçməsinə baxmayaraq, Azərbaycanda siyasi məhbus problemi, siyasi motivli həbslərin davam etdiyi vurğulanıb. Bu o işlərdəndir ki, Avropa Şurası son 15 ildə qəbul etdiyi oyunlara qəbul etməyəcəyini göstərməlidir. Təkcə AŞPA və onun məruzəçiləri deyil, Nazirlər Komitəsi və üzv ölkələr də bu şəxsin ən qısa zamanda azad edilməsi üçün ciddi mesaj verməlidir. This man will be released as quickly as possible. AŞPA deputatları və digər çıxışçılar Avropa Şurası orqanlarını Azərbaycanda siyasi məhbus problemi və ümumilikdə insan hüquqlarının vəziyyəti ilə bağlı daha effektiv addımlar atmağa çağırıb. Azərbaycan hakimiyyəti isə Quba İbadoğlu'na lazımi tibbi yardımı təmin etməyə, onun dərhal azad edilməsi üçün zəruri addımları atmağa çağırılıb. İnsanların sadəcə olaraq siyasi baxışlarına,
akademik işlərinə və yazılarına görə həbs edilməsi qəbul edilməzdir. O bunun qurbanıdır və dərhal azad edilməlidir. Bu ilin iyul ayında həbs edilən Qubadibadoğlu cinayət məcəlləsinin bir neçə maddəsi üzrə ittiham edilir ki, o bu ittihamlar üzrə 17 ilə də həbs cəzasına məhkum edilə bilər. İbadoğlu ittihamları qəbul etmir və həbsinin siyasi sifariş olduğunu deyir. Strasburg'dan Emil Bağırov, Amerikanın Səsi üçün. Proqramlarımızı bizim web saytımız amerikansesi.org'dan izləməyi unutmayın. Hər həftə sonu əməkdaşımız Dilşad Əliyardın təqdimatında efirə çıxan Amerika İzmalı proqramı vasitəsilə həftənin hadisələrinin izmalını izləyə bilərsiniz. Proqramda müsahibələr, təhlillər və həftə ərzində baş verən ən vacib xəbərlər yer almaqdadır. Bundan əlavə, Amerikanın Səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri yanaşı Telegram kanalımızda aktiv şəkildə yayılmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın Səsinin efirindən mən Bayram İskəndərov bu həftə sizinlə sağollaşıram. Hələlik.